mən öz ifamla göstərəcəm ki, elə mənəm ki mən. Görək, bu kimdir? Alqışlarla, Aşıq Pəriz!
sponsor. Təşəkkürlər, Aşıq Pərviz və dediyinə görə də ifası var. Amma bir neçə dəqiqədən sonra tamaşaçılarımızın gözü bizdə olsun. Çünki mən baxırdım, Pərvizin ifası vaxtı, ara vurmur amma. Amma hamı gülürdü, hamı dəstəkləyirdi, amma Aşıq Sərkar gülmürdü. Çox belə kinayəli baxışlan ki, mən acının qabağında saç salmışam, sən nə sayırsan? Mikailin qabağında saç salır. Fakt budur. Bəli. Az sonra hər ikisi burada klas göstərəcəklər. Zəhmətim hədər getməyib. Qətiyyən, qətiyyən. Alqışlayırıq. Pərviz, sağ ol.